Türkiye'nin Şuşa'da hərbi garnizonu olmalıdır. Bu, bir neçə səbəbdən bizim üçün vacibdir. Modernazın məlumatına görə bu fikirləri politolog Elxan Şahinoğlu bildirib. Elxan Şahinoğlunun sözlərinə görə Azərbaycan ordusu müharibədə qələbə qazanaraq Şuşanı azad etsə də erməni separatizmi tarixi şəhərimizi nə zamansa geri qaytarmaq haqqında düşüncələrindən əl çəkən deyil. Şuşada ötən əsrin əvvəllərindən qısa fasilələrlə baş verənlər də bundan xəbər verir. Deməli, biz Şuşanı var gücümüzlə qorumalı və bir daha düşmən əlinə keçməsinə imkan verməməliyik. Azərbaycan ordusu ilə yanaşı Şuşada Türkiyənin hərbi garnizonunun varlığı bu şəhərin təhlükəsizliyini daim edəcək. Politoloq deyir ki, Türkiyənin Şuşada hərbi garnizon yaratması Ermənistan və Rusiyanı narahat edəcək. Həm İrəvan, həm də Moskva buna mane olmağa çalışacaqlar. Ancaq biz istəyəndən sonra Türkiyənin Şuşada hərbi garnizonunu formalaşdırmağa heç nə mane ola bilməz. Rusiyanın Azərbaycana qarşı təxribatları göz qabağındadır. Şuşaya atılan İskəndər raketlərindən tutmuş Xankəndidə Rus hərbiçiləri üçün artan modul yerləşim yerlərinə qədər addımlar gördük. Biz Rusiya hərbiçilərinin müddətləri bitdikdən sonra Qarabağı tərk etməsini istəyirik. Ancaq ruslarla ermənilər əllərindən gələn edəcəklər ki, bu baş verməsin. Əgər onlar Şuşada Türkiyə hərbi qarizonunun əleyhinədirlərsə, bu məsələnin həll yolu var. Rusiya və Türkiyə ordusu eyni zamanda Qarabağı tərk edirlər. Əks halda Rusiya hərbiçiləri Qarabağda qalıcı olacaqlarsa, Türkiyə ordusu da Qarabağda, o cümlədən Şuşada qalıcı olmalıdır deyə Elxan Şahinoğlu əlavə edib.